Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 569 nömrə marşrutun yolundayıq. Belə bir gözəl iki otaqlı həyət evi təqdim edəcəm. Həyət evimiz sənədlidir, çıxarışımız var, qanuni, notarial qeyd alqı-satqı olacaq. Həyət evidir, həyəti var. Bax belə bir həyəti var. Maşın girməsə də oturub durmağa, paltar sərməyə xeyli yeri var. Qaz, su, işıq, kanalizasiya mərkəzidir. Buradan kürsü düşür aşağı və burada da zirzəmisi var. Belə bir zirzəmidir. Gələn adam özü bu evə rahat şəkildə baxa bilər. Həyəti sözün həqiqi mənası rahatdır. Geniş həyəti var. İki otaq olsa da belə gözəl həyətlə iki otaqların sayları məhduddur. Ev iki otaqdır. Təmiri göstərəcəm, otaqları göstərəcəm. Kombi xəttləri çəkilib, döşəmə laminat, divar kağızları vurulub, tam hazır. Evin iç qapıları bəyaz qapılardır və keçirəm ilk olaraq sizə mətbəx hissəsini təqdim edəcəm, mətbəxini. Mətbəxi genişdir, yəni balaca mətbəx deyil, ümumi hesabla 10 kvadrata yaxın belə bir mətbəxdir, tam təmir, pəncərəsi öz həyətinə baxır, kombi xəttləri mətbəxdə də çəkilib tam hazır, o hissəsi də mebel yeridir. Bir də təkrar sonra vurğulayım ki, bütün kommunal var, qaz, su, işıq, kanalizasiya var. Bizim bu hissədə belə bir yataq otağıdır. Bu da tam təmirlidir. Evdə çox səliqəli təmir işləri görülüb. Ən əsas odur ki, keyfiyyətli işləri görülüb. Belə bir yataq otağıdır. Yataq dəsti rahat şəkildə yerləşəcək. Bütün otaqların kombi xəttləri ayrı-ayrıqda çəkilib. Yataq otağım bura kursdan da sizlərə tam şəkildə təqdim edeyim. Genişdir. Və burada da bizdə qonaq otağıdır və hamam otağıdır. Hamam otağını göstərim. Tam təmirdir gördüyünüz kimi. Aksesuarları danışıq əsasındadır. Qiymət ilə yönətirin məlumat yerindədir. Və bizim burada da böyük bir qonaq otağımız var. Sözün həqiqə mənası böyük qonaq otağıdır. Evin içinin kvadratı demək olar ki, təmiz 40 kvadratdır. Bəlkə də çox olur. Keyfiyyətli evdir. Küçəsi asfaltdır. 569 nömrə marşruta yaxındır. Yaxınlığında orta məktəb də var. Masazır qəsəbəsində yerləşən 1 nömrə məktəbə də yaxındır, 6 nömrə məktəbə də yaxındır. Ətrafdakı tam yaşayışdır. Sonra qədər izləyicilərə təşəkkür edirəm. YouTube, Instagram kanalımıza da abunə olmağı unutmayın.